O sualın cavabını alım sizdən. O hansı muğamdır ki, və yaxud da muğamın hansı şöbəsidir ki, öz pünhan duyğularınızı, hisslərinizi o muğam vasitəsilə daha əhatəli şəkildə çatdıra bilirsiniz? Var elə bir ayrı seçkiliyiniz, yoxsa? Yox, kızım. Muğamda ayrı seçkili yoxdur. Yoxdur, hə? Qəti yoxdur. Hər muğamın öz oxumaq yolu var. Hər muğamın öz qaydası var, hissələri var. Hər muğamı hər xanında hərə bir cür oxuyur. Hərə bir cür onu xalqa təhvil verir. Bir var yaxşı mənada, yaxşı təhvil. Görsən ki, Bayaşıraz oxudu, Yakub Məmmadov, gözəl oxudu. Arif gördün ki, bir rast oxudu, gözəl oxudu. Seyyah oxudu, gözəl oxudu. Ahan oxudu, Seyyah Zabul oxudu. Görsən ki, hər köşəsində qeyri-adi işlər eləmək istəyirlər, eləyirlər də. Eləyirlər də. Sizinki hansıdır Süleyman müəllim? Mənim bütün muğamların hamısına məsələn eyni gözlə baxıram ki, eyni hamısı yaxşı oxunmalıdır. Yaxşı, bu Seyyaha güc verirlər ki, bu Seyyah. Gücü Seyyahda qəmlilik var. Seyyahda hara və çağırgahda hara çağır. Niyə hansı Qarabağ xanəndələrini dilləndirirsən, Firuz müəllim? Şəxsən mənim bu təcrübəmdir də, yəni artıq neçə illərdir, 14 ildir də bəli, mən bu yoldayam, yəni həm söhbət yolundayam. Qarabağ xanəndələri həmişə dilləndirəndə Seyyah deyirlər. Bilmirəm, nəsə orada möhürləniblər, elə bir sanki oradan düzdür, orada da, qərar orada tutub. Yaralanırlar, oradandır Qarabağ xanəndələri. Niyə biz, məsələn, Şamax xanəndələrin, Bakı xanəndələri heç vaxt ayırmırıq. Heç bir vaxt. Orası elədir. Muğam muğamdır, oxuyan ayrı adam. Muğam sizə nə verdi Süleyman? Məsələn, muğam hər bir şey verir. Əlbaba Məmmədov bir elə yetişdirmələri var, bir elə mahnıları var. 200-dən çox mahnıları var. Əlbabanın, mən Əlbabanın mahnılarıyla kürət tapmışam. Dəştini oxumuşam, onun mahnılarını oxumuşam. Kürət qazanmışam. Yəni istedaddır. Hər xanəndənin burada bilirsən, mənə belə gəlir ki, heç bir vaxt Azərbaycan xanəndələrin seçim düzündə qoymasınlar. Heç bir vaxt. Lənkəran tərəf, Şamax tərəf, Qarabağ tərəf, bu tərəf, Bakı cəmatı. Hamısı eynidir, amma bircə iş var. Bunların ləhcələri ayrıdır. Məsələn, Bakı ləhcələri. O xoşa gələn ləhcədir. Şivə fərqi var. Şamaxı ləhcələri. Biz deyirik ki, qadamın alın başına, Şamaxı deyirik ki, alın deyirik, qadov mən alın, burada qadov deyir. Bu ləhcədir. Burada ayrılıq seçkilik qəti mən qoya bilmərəm, qoymaram da. Bütün Azərbaycan xalqına üzümü tuturam. Musiqidə heç bir bölgə o irəldir, bu gerirdir. Heç, hamısı birdir, bir xalqıq, azad xalqıq. Bizim azadlığımız bizə çox şey verdi, muğamlarımıza çox irəliləyiş verdi. Doğrudur. Mən muğamdan danışdım. Qaldı o tikinti zalışlara gözün qabandadır, hamısı irəlidədir. Orası irəlidir. Keçmiş ilə indiki də, trillebusa baxışdan, indi də baxışdan maşınlara Allah ağır getməsin. Deyir ki, Allah, Allah deyir ki, deyirlər o var. Qəbul et, inan. Soruşma, kimdir, nədir? Hardadır? Ağılla qəbul et sual sorğunu, bilik əldə etsən, taparsan onu. Kimin elmi çoxdur, o güclü olar. Qoca qəlbə elm ilə gəşik dolar. Qoca qəlbə elm ilə gəşik dolar. Bu elmi deyil. Doğrudur. Bilikdən böyük sərvət olmaz yəqin. Vara yox demə. Allahı deyir, deyir, vara yox demə. Bil, çətin bir çətin. Çox çətin. Özünüzə, biz sizə çox yaxşı şeylər arzuluyuruq. Həyatın ən gözəl tərəflərini arzuluyuruq. Dədə Süleyman, can sağlığı arzuluyuruq. Xəzər televiziyası adından, bütün tamaşaçılar adından, xalq adından. Həmşə yaşayın, yaradın bizim üçün. Allah bu sevgini həmşə sizlə eləsin deyirik. Amma sizin özünüz özünüzə nə arzuluyursunuz bugün? Mən özüm özümə, cavanlara can sağlığı elmi dalıcan geçsinlər, mən özüm-özümə Qarabağı görməyə arzundayım. Dədə Süleyman, bilirsiniz nə demək istəyirəm? Deyir, bir bulaq başında könül açmağa, bir ocaq başında dərd danışmağa, bir isti həmdəmə möhtacdır insan, həmişə vətənə möhtacdır insan. Vətəndə görüşmək istəyilə ayrılırıq sizdən. Qarabağda görüşmək diləyilə ayrılırıq sizdən. Çox sağ olun ki, gəldiniz. Amma
Sonu mən istəyirəm ki, bugünün sonluğu olaraq, əziz tamaşaçılarım, siz də yəqin mənimlə razılaşacaqsınız. Ata-bala bir səhnəni paylaşaq da, Cümşüd bəy. Hə? Ata-bala. Çox sağ olun bu dəyərli çıxışlara görə bir daha edirəm. Əziz tamaşaçılarımız, bugünlük bu qədər deyirəm. Çox sevdiyim şairlərdən biri də Vahid Əziz. Onun bir fikrin bu anlıq üçün yada salmaq istəyirəm. Deyir, istər muğam sənət olsun, istər ifa sənət olsun, hər bir mahnını belə deyək də quşa bənzədir yaxşı mənada. Şeir söz o quşun bədənidir. Bəstəkar isə, yəni onu həm də ifa edən, ifaçı xanəndədən gedir söhbət. İfaçıdan gedir söhbət. O quşa qanat verən, onu pərvazlandıran, uçuran onun ruhudur. Allah bu ruhu həmişə bizdən eləsin. Doğrudan da musiqi yeganə belə deyək də dəyərdir ki, insan bütün hisslərini tüğyana gətirir, riqqətə gətirir. Həvəsə gətirir, istəyə gətirir, gözəlliyə sövq eləyir, həyəcana çağırır eyni zamanda. Həmişə bu gözəl dəyərlərin içində olmaq istəyilə və bir gözəl bir nəğmə ilə də bugünkü proqramımızı yekunlaşdırırıq. Sizə sağ olun, deyir özümüzə də salamat olmağa arzulayırıq. Az eylə yə, nazım mənə yə, məşi budur noqsanın yə. Az eylə yə, nazım mənə, məşi budur noqsanım. Qalacaq yaxşılığın dəhrdə hər ummanım. Saldı səhraya didərgin, necə gör məcnunu. Saldı səhraya didərgin, necə gör məcnunu. Halı yondan da betər oldu baxın Leyla'nın aydanına. Külək niyə belə kəsir sən külək? Niyə ümidimi kəsir sən külək? Külək niyə belə kəsir sən külək? Yeah.